Hörmətli tamaşaçılar, Avon Park Meriyasında, Ağdam rayonu Quzanlı qəsəbəsində yerləşən Avon Park Meriyasında növbəti maşınkamız Gemi 7003 nömrəli 42 manat dəyərində belə bir xanımlar üçün möhtəşəm epilyatordur. Bu epilyatoru digərlərindən fərqləndirən cəhət odur ki, bunun ağızlıq sayı çoxdur, 5 dənə ağızlığı var və əsl fərqləndirən cəhət bu maşınkanın içərisində belə üz masajı aletinin olmasıdır. Siz üzünüzə nəmləndirici krem vurub, daha sonra bununla üzünüzü deməli çox gözəl masaj edə bilərsiniz. Burada da davan üçün belə bir ağızlıq var. Bel, bədən ümumiyyətlə və qılça üçün belə bir alıcı, tük alıcı vasitə mövcuddur. Və üz alıcı da aparatın öz ağzında. Üzü təmizləmək üçün belə bir şotka da var. Hansı ki siz bunu taxıb çox rahat üzünüzdəki kiri, ləkəni apara bilərsiniz. Bir dənə adaptoru var və aparatın özü. Çox effektiv, gözəl bir aparatdır. Çox rahat işləyir. Zaryat qanı həm yaxşı saxlayır, həm də tez bir zamanda şarj olunur. Həqiqətən də alıb istifadə edə bilərsiniz. İki kodu mövcuddur. Bir, zəif kod, iki, daha güclü kod mövcuddur. Siz çox rahat işinizi asanlıqla və tez bir zamanda görə bilərsiniz bu aparat vasitəsilə. Bir daha xatırladıram, Gemi 7003 adında bir maşınkadır, belə bir epilyatordur, əldə edə bilərsiniz. Bizimlə deməli, əlaqəyə keçib, poçt vasitəsilə, əgər uzaq olursunuzsa Ağdamdan, poçt vasitəsilə biz bunu sizə göndərmiş oluruq. Qiyməti 42 manat. Poçtla isə 45-47 arası əlavə dəyər vergisini ödəməklə siz öz ünvanınıza bu məhsulu bizim mağazamızdan çatdıra bilərsiniz. Bir daha deyirəm ki, mağazamız Ağdam rayonu, Quzanlı qəsəbəsi, Avon Parfümeriya adında bir mağazadır. Notarius binasının yanında fəaliyyətimizi davam etdiririk. Mən Orxan Şirinli. Bu maşınka haqqında sizə ətraflı məlumat verdim. Kanalımızı izləməyə davam edin və bundan sonra digər məhsullar haqqında məlumat əldə etmək istəyirsinizsə, Mənimlə Öyrən kanalına abunə olmağı və bizə dəstək olub, like edib paylaşmağı unutmayın.